Hörmətli izləyicilər, Sözlə Adamın verilişinin növbəti buraxışında sizi salamlayırıq. Bugün sizinlə vacib hesab etdiyimiz iki mövzu haqqında danışacağıq. Birincisi, Avropa İttifaqının İranla humanitar alış-verişləri həyata keçirtmək üçün qurduğu INSTEX sisteminin və onun SWIFT-ə alternativ olub-olmayacağı məsələsidir. İkincisi isə, fərdi və müstəqil sayılan vəkillər əleyhinə tətbiq edilən bir sanksiyadır. O da ki, onları fərdi vəkillik statusundan məhrum olunub, onları vəkil bürosuna və vəkil kontoralarına üz kimi yazılmalarının məsələsidir. Cümhuriyyət Araşdırma Mərkəzinin təsisçisi və rəhbəri Natiq Cəfərli. Xoş gəlmişsiniz Natiq müəllim. Bugün sizinlə biz daha maraqlı bir mövzunu danışacağıq. Bildiyimiz kimi, hamımız pul transferlərlə məşğul oluruq və pul transferləri adətən SWIFT sistemi üzərində həyata keçirilir. Lakin, nisbətən yeni müddət ərzində Avropa İttifaqı İranla humanitar alış-verişlə transaksiyalar həyata keçirmək məqsədi ilə yeni bir INSTEX deyə bir sistem qurub. Bu sistem haqqında Natiq bəyə suallarımız olacaq. İlk sualımız belədir ki, Natiq müəllim, SWIFT sistemi ümumiyyətlə necə işləyir və INSTEX necə onu əvəz edəcəkdir? SWIFT sistem bütün dünyanın bütün banklarını və qiymətli kağızlar bazarını özündə birləşdirən və transaksiyaların qeydiyyatını aparan qlobal bir sistemdir və bu sistemin təkmilləşdirilməsi son 50 ildə baş verdi və son təqribən 2011-ci ildən sonra daha təkmil bir sistemə keçirildi. Çünki həm dünyada terrorizmlə mübarizə, kiçik pulların yuyulması, narkotik alış-verişi ilə bağlı ciddi problemlər var idi və G20 ölkələrinin toplantılarının birində bu SWIFT sistemin daha təhlükəsiz hala gəlməsi üçün. Nələrdən ibarətdir bu sistem? Bu sistem belə obrazı desək, mobil danlılar, mobil əgər trafikin necə işləməsini az çox bizim izləyicilər təsəvvür edir. Yəni, sizə mobil telefona necə zəng gəlirsə, o kodlaşdırılmış zəngdir. Yəni, sizin səsiniz kodlaşdırılmış şəkildə çatdırılır. Bu, həmin SWIFT sistemdə də bank əməliyyatları, gizliliyin qorunması şərti ilə, yəni transfer edilən kimliklərin qorunması şərti ilə bank haqqında qanunvericilik, dünyada qəbul olmuş qanunvericilikdə müştərinin əgər məhkəmə tələbi yoxdursa, hər hansı bir ciddi ona belə şübhələr yoxdursa, onun gizliliyinin saxlanılması ilə bağlı bankların öhdəliyi də var. Və bu öhdəliklər saxlanmaq şərti ilə siqnallaşdırılmış, yəni kodlaşdırılmış pul köçürməsidir. Həmin o pul köçürməsinin bir A məntəqəsindən, A bankından, A hesabından, B hesabına köçürülməsi kodlaşdırılmış bir siqnal vasitəsilə keçirilir. Bu SWIFT-in mərkəzində hansı banklar yer alır? Əslində, ən böyük banklar təbii ki, Amerika banklardır. Yəni, bu banklara nəzarət edən, yəni dünyanın, belə demək mümkünsə, pul köçürmə sisteminin ən azından bir 70%-i korrespondent hesabları Amerika banklarındadır. Əsasən Citibankdır, JP Morgan'dır və digər böyük banklar var ki, bunlar dünyanın pul köçürmə sisteminin ən azı 70%-i bu banklar vasitəsilə korrespondent hesabları vasitəsilə. Yəni SWIFT-i onlar mı işlədir? Onların SWIFT-i nəzarət etmə imkanları var və Federal Rezerv Sisteminin də əgər şübhəsi yaranacaqsa, əgər dövlət orqanlarından, istənilən dövlət orqanlarından fərqi yoxdur, transaksiyaların keçirilməsində şübhə doğurursa, o SWIFT sistem vasitəsilə kodların oxunması mümkündür. Yəni, orada bayaq da qeyd etdiyim ki, terrorizmlə bağlı, narkotiklərlə bağlı bir şübhələr yaranarsa, o kodların oxunması, hansı məntəqədən, hansı məntəqəyə, nə qədər məbləğin köçürülməsi və köçürənin kim olması və alıcının kim olması görülür. O kodlarla vasitəsilə görünür. Belə bir sual soruşur. Məsələn, Azərbaycanda deyək ki, bir iş yeri Azərbaycanda öz işçisinin kapital bankda olan hesabına, bank maaş hesabına pul köçürür. Bu SWIFT üzərindən həyata keçirilir? Bəli, bu SWIFT üzərindən həyata keçirilir və onun siqnalları, onun izləri belə demək mümkünsə beynəlxalq SWIFT sistemdə qalır. İstənilən halda o bazadan, məlumat bazasından həmin o transaksiyanın nəyə görə, nə vaxt və necə keçirilməsi haqqında yaddaşlarda qalır. Və o ancaq tələb olunansa, hər hansı bir formada tələb yaranarsa, həmin o yaddaşdan həmin informasiya çıxarılır. Yəni, Azərbaycan banklarının özü belə bir-birinə pul köçürdükdə SWIFT sistemdən istifadə etmək məcburiyyətidir. Bu, harada mənim diqqətimi çəkmişdi. Amerika Rusiya sanksiya tətbiq edəndə onların əlində ən güclü silah o idi ki, Rusiyanı SWIFT sistemdən çıxardacaqlar. Rusiyada qətiyyət də bildirdi ki, əgər SWIFT sistemdən çıxardılsa, o çox adekvat, çox ciddi addımlar bunun əleyhinə atacaq. Demək ki, SWIFT sistem bu qədər vacib bir sistemmiş. Qlobal bir sistemdir. Belə olan halda INSTEX sistemini Avropa İttifaqı niyə qurdu?
Bu çox maraqlı bir sualdır. Buna biraz geniş cavab vermək məcburiyyətində qalacağım. Çünki İranla münasibətlərin tənzimlənməsi, bilirsiniz ki, 2016-cı ildə, 2015-də danışıqlar intensivləşdi. 2016-cı ildə altılıq ölkələri ilə İran arasında bir müqavilələr imzalandı. Atom silahının yayılmaması ilə bağlı, ümumiyyətlə atom araşdırmalarına nəzarətlə bağlı. Və bu, Obama dönəmində idi. Amerikada prezident Obama dönəmində idi. Burada çox maraqlı bir Avropa ilə gentleman sazişi imzalanmışdı. Belə görünürdü ən azından. Rusiya ilə Rusiyaya qarşı sanksiyaların sərtləşdirilməsi fonunda Avropa şirkətlərinin İran bazarına rahat çıxış əldə etməsi üçün Amerika bir fürsətlər yaratmağı düşünürdü. Çünki İran bazarı 80 milyonluq xam bir bazar idi, texnologiyalara ehtiyacı var idi, yeni avadanlıqlara ehtiyacı var idi, neft-qaz sektorunda çox ciddi investisiya imkanları var və İranda yeri gəlmişkən neft və qazın hasilat maya dəyəri dünyada ən aşağı olan ölkələrdən biridir və bütün şirkətlər orada çalışmağı istəyirdilər. Yəni, bax, belə bir qarşılıqlı gentleman sazişi var idi ki, Amerika Rusiyaya qarşı sanksiyalarda sərtləşdikcə Avropa bunu dəstəkləyir, əvəzində Avropa şirkətlərinin İranda çalışması üçün kifayət qədər münbit şərait yaranır. Xatırlayırsınızsa, o zaman hətta avtomobil şirkətləri də, BMW də, Renault və bir çox şirkətlər də İranda zavodların yenidən bərpa olunmasını, yenilərinin tikilməsi ilə bağlı ilkin 2 milyard dollarlıq müqavilələr də imzaladılar. Amma həm neft şirkətlərdə geri gəlmişkən, İtaliyanın Eni, Fransanın Total şirkəti kifayət qədər ciddi müqavilələrlə bağlı danışıqlar başladı. Amma Obamadan sonra Trump hakimiyyəti, Trump administrasiyası İrana qarşı sanksiyaların daha da sərtləşdirilməsi yolunu tutdu və İranla sazişdən Amerika çıxdı bildiyiniz kimi. Və bu və Amerikanın sanksiyalarının bir ayağı da ondan ibarətdir ki, İranla biznes münasibətləri, ticarət münasibətləri quran, pul köçürmələr həyata keçirən istənilən şirkət və banklara Amerikanın sanksiya qoyma səlahiyyəti yarandı. O, özündən bu qaydaları çıxartdı və elan etdi. Və Avropa şirkətləri çox pis durumda qaldılar. Avropa şirkətlərinin bəzi davam edən layihələri var idi, artıq yatırımlar da olmuşdu. Və əlaqələrin SWIFT sistem üzərindən aparılmasının mümkünsüzlüyü üzə çıxdı. Çünki bu sanksiyalardan irəli gələn tələblərə görə Amerikanın böyük ölçüdə nəzarət etdiyi SWIFT sistemdən həmin transaksiyaların keçirilməsində əngəllər yaranacaqdı. Yəni o kodlara blok qoyulacaqdı, belə sadə dillə desək. Ona görə də bu Avropa Birliyi ölkələri, əsasən də Britaniya, Almaniya və Fransa bu yeni sistemin paralel SWIFT sistemə uyğun, paralel bir sistemin yaradılması ilə bağlı qərar verdi ki, İranla ticarət əlaqələrində öz şirkətlərinin maraqlarını Amerikaya qarşı qoruya bilsin. Və bu yaranmış yeni sistem ən azından İranla münasibətlərə birbaşa yox, həmin bu üç Avropa ölkəsinin təsis etdiyi şirkət vasitəsilə əlaqələr qurur. Yəni birbaşa əlaqələri... Instex şirkət mi olur? Instex, belə deyək, əməliyyat platformasıdır və bunun təsisçiləri dövlətlərdir. Yəni, üç dövlətdir. Hansı banklar var onun əsasında? Commerzbank olar. Əslində, Almaniyanın, Amerika, Almaniyanın, Britaniyanın və Fransanın aparıcı banklarının hamısının marağı var o sistemə daxil olmağa. Və bəzi banklar artıq daxil olub. Deutsche Bank da bununla bağlı bəyanatı var. Fransada Societe General bununla bağlı işlər aparır. Böyük Britaniya banklarının da marağı var. Amma söhbət nədən gedir? Söhbət ondan gedir ki, hüquqi cəhətdən Amerikanın sanksiyalarından yan keçməyə bir fürsət açır bu platforma. Yəni şirkət olaraq birbaşa İranla yox, o platforma ilə müqavilə bağlayırsan. Rusiya maraqlı oldu bu Instex sistemində. Rusiyanın buradakı məqsədləri nədir? Rusiya əslində Amerika nəyə lehinədirsə, onun əleyhinə olmağı üstünlük təşkil edir həmişə. Və bir az da gələcəyə baxır ki, əgər gələcəkdə Amerika ilə münasibətlər çox pisləşərsə və Rusiyanın da SWIFT sistemindən çıxarılması məsələsi daha aktual şəkildə gündəmə gələrsə, bu platforma vasitəsilə ən azından Avropa Birliyi ölkələri ilə münasibətlərin davam etməsi üçün bir fürsətlər yaranacaq. Və yeri gəlmişkən, burada Avropanın da marağı var. Amerika daha uzaqda yerləşir və sanksiyalardan çox az əziyyət çəkir. Avropa isə həm İranla, həm Rusiya ilə çox yaxın coğrafi yerdə yerləşməyindən əlavə ciddi iqtisadi əlaqələri də var. Məsələn, Rusiya
Avropanın qaz təminatında çox mühüm rol oynayır. Üçdə birini, Avropanın qaz tələbatının üçdə birini Rusiya verir. Və sabah Amerika sanksiya qoysa ki, yox, bu əlaqələr də dayandırılsın, pul köçürmələr dayandırılsın, enerji sahəsində əməkdaşlıq dayandırılsın, Avropa çox pis vəziyyətdə qala bilər. Avropaya da maraqlıdır ki, alternativ bir platforma olsun ki, gələcəkdə bu platformadan başqa ölkələrin də istifadə etməsi üçün şərait yaransın. Bəli, siz necə düşünürsünüz? Bu sistem SWIFT-ə alternativ ola biləcək? Əslində, tam alternativ olacağını düşünmürəm. Çünki SWIFT sistem həm tək Avropa və Amerika deyil, yəni Çinlə Rusiya deyil. Çin dəstək versə? Çin artıq dəstək vermək haqqında ümumi bəyanatları səsləndirib. Belə bir səsləndirmə olub. Amma Çin çox tərəfli və çox yönlü siyasət aparmağı sevən bir ölkədir. O SWIFT sistemlə tamamilə əlaqələrin kəsilməsi hesabına yeni platforma ilə əməkdaşlıq etməyi istəməz. Heç vaxt istəməz. Çünki onun daha çox əlbəttə, çünki Amerika ilə Çin arasındakı ticarət dövriyyəsi, ümumi ticarət dövriyyəsi 1 trilyon dollardan çoxdur. Qarşılıqlı ticarət dövriyyəsi. Yəni, təbii ki, SWIFT sistemdən imtinaq etmək bahasına yox, paralel olaraq yeni yaradılmış platforma ilə əməkdaşlıq etmək mümkündürsə, Çin sonuna qədər bununla paralel addımlar atacaq. Və yeri gəlmişkən, İrandan neft almağı davam etdirir Çin bugünə qədər də sanksiyalara baxmayaraq. Və son məlumatlar bundan ibarətdir ki, Çin birbaşa pul köçürmələr həyata keçirmir İrana və yeni yaradılmış sistem vasitəsilə Almaniya ilə danışıqlar aparır ki, yeni sistem vasitəsilə pulun İrana köçürülməsini təmin etsin. Amma belə bəyan etdilər ki, Instex hələ ki, humanitar, yəni dərman və qida alıqı satqısı üçün istifadə olunacaq. Yəni, nefti də oraya daxil edəcəklər mi? Əlbəttə edəcəklər, məncə edəcəklər. Çünki İranın neft potensialı kifayət qədər güclüdür, həddindən artıq güclüdür və son sanksiyalar təbii ki, böyük zərbə vurub İranın həm iqtisadiyyatına, həm neft sektoruna yeri gəlmişkən, İranın gündəlik hasılat potensialı təqribən 4,8 milyon bareldir, gündəlik hasılat. Bugün hasılat 2 milyon bareldən də aşağı düşüb. Xaricə satılan neftin həcmi isə 600 min barelə düşüb cəmi. Bu, İran iqtisadiyyatına böyük zərbədir. Amma bir anlıq düşünək ki, bu konflikt uzun zaman davam edə bilməz. Və Avropa şirkətləri İrana çox potensial, böyük bir bazar kimi baxırlar və fürsətlər kimi baxırlar ki, sabah bir əməkdaşlıqla bağlı ciddi əlaqələrin yaranmasına imkan, fürsət yaranan kimi, 20-ci ildə məsələn Amerikada prezident seçkiləridir. Bilmək olmaz o seçkilərdən sonra İranla münasibətlər hansı səviyyədə olacaq. Ola bilər normallaşma prosesi yenidən başlasın. Və bu zaman Avropa şirkətləri Amerika şirkətlərindən bir addım öndə olmaq istəyirlər İran bazarında. Ona görə bu həm yeni platformanı dəstəkləyirlər, həm də enerji sahəsində əməkdaşlıqla bağlı İranla hələ də danışıqlar gedir. Və mən bildiyim qədərilə son danışıqlar Fransanın Total şirkəti ilə olub ki, münasibətlərin normallaşması fonunda Totalın 18 milyard dollarlıq İran neft və qaz sektoruna investisiya qoymaq niyyəti açıqlanıb. Belə bir niyyət öncədən bəyan olunub. Yəni, Avropa bir addım öndə olmaq istəyir Amerika şirkətlərindən və buna görə də humanitar sahədə əməkdaşlıqla paralel olaraq enerji sahəsində, məsələn, çox maraqlıdır da, sanksiyaların davam etməyinə baxmayaraq, Amerika Boeing-i satmağa göz yumdu. İran şirkətləri Boeing-lə müqaviləni bağladılar, İranın dövlət şirkəti və ilk təslimat bu ilin sonunda olacaq. Və paralel olaraq Airobus-la da müqavilə bağladı İran dövlət şirkətləri ki, Airobus da satılacaq İrana. Yəni, harada maddi maraq varsa, orada həm Avropa, həm Amerika daha öndə olmağa çalışır. Yəni, bu iqtisadi maraqları nəzərə alaraq, bu platformanın da paralel olaraq oturuşmasında Avropanın çox böyük marağı var. Və gələcəkdə mən düşünürəm ki, SWIFT sistemə alternativ olmasa belə, kifayət qədər güclənə biləcək, kifayət qədər çəkiyə malik ola biləcək, alternativ bir platforma kimi oturuşa bilər. Bəs ABŞ necə reaksiya verdi mi yəni bu sistemin qurulması? Çox maraqlıdır ki, Amerika Birləşmiş Ştatları qətə əleyhinə çıxdı təbii ki, amma belə bir bəyanat verdilər ki, kim o sistem vasitəsilə İranla əməkdaşlıq edəcək, sanksiyalar onlara da şamil ediləcək. Amma Avropa Birliyi ölkələri Avropa Birliyi səviyyəsində, yəni bütün ölkələrə bağlayıcı şəkildə belə bir qaydalar tətbiq elədilər ki, müqavilə həmin o platforma ilə birbaşa bağlandığından, yəni İran şirkəti orada iştirak etmir. Platforma ilə qurulub ki, Avropa şirkəti həmin platforma ilə müqavilə bağlayır. Təhsilçiləri də İngiltərə, Almaniya və Fransadır. Və onların mövqeyi çox sərt oldu. Əks mövqeyi çox sərt oldu. Və Amerikaya qarşılıqlı sanksiyalara getməməklə bağlı tövsiyə etdilər. Mənə elə gəlir ki, Amerikada anlayır ki, bu sistemin tam qarşısını almaq mümkün olmayacaq. Müəyyən dərəcədə güzəşli şəkildə həmin
platformanın işə düşməsinə göz yumacaq. Mən bunu biraz Türkiyənin S-400 almasına bənzədirəm. Vaxtilə Amerika Patriot satmamaqla Türkiyəyə, Türkiyə məcbur etdi, gedib Rusiyadan S-400 alsın. Burada İranla hər cür belə transaksiyalara əngəl yaratmaqla Avropa İttifaqını məcbur edir ki, indi yeni bir pul köçürmə platforması yaratsın. Çox sağ olun Natiq bəy, gəldiyiniz üçün, dəyərli bilgilərinizi bölüşdüyünüz üçün. Bununla da verilişimizin bu hissəsi sona çatdı. Verilişin ikinci hissəsində biz sizinlə gündəmdə olan bir digər vacib məsələni danışacağıq. O da fərdi vəkillərə tətbiq olunan yeni bir sanksiyadır. Bunu sanksiya məncə adlandırmaq mümkündür. Belə ki, onlar fərdi vəkillik statusundan məhrum edilib, artıq vəkil bürosuna, vəkil kontoralarının bir vəkili kimi fəaliyyət göstərməyə məcbur edilirlər. Bunun haqqında da biz sizinlə Səməd Rəhimli ilə danışacağıq. Görüşək. Dəyərli izləyicilərimiz, verilişimizin ikinci hissəsində daha da vacib məsələdən danışacağıq. O da fərdi qaydada fəaliyyət göstərən bəzi vəkillərin fərdi vəkillik statusundan məhrum edilərək onları dövlət kontoruna və yaxud hüquq bürosuna yazılmalarından danışacağıq biz indi sizinlə. Nəyə görə bunu olduqca vacib hiss edirik? Bir ölkədə ədalət mühakiməsinin düzgün fəaliyyət göstərə bilməsi üçün vəkilliklərin peşə imkanlarının, onların müstəqilliklərin təmin edilməsi olduqca vacibdir. Əfsuslar olsun ki, bu məsələdə ölkəmizdə vəziyyət çox da ürək açan deyil və belə olduğu halda müstəqil vəkillərə yönəlik bu cür fəaliyyətlər, tədbirlər heç də xoş qarşılanmır. Bu məsələni danışmaq üçün bugün studiyaya hüquq müdafiəçisi, hüquqşünas, ekspert Səməd Rəhimlini dəvət eləmişik. Xoş gəlmişsiniz Səməd bəy. Xoş gördük. Bu məsələdə bəli, sizin fikirlərinizi almaq bizə məncə vacibdir. Düzdür, bu məsələ haqqında çox danışmaq istəyən adam yoxdur. Nəyə görə? Bütün hüquqşünaslar bir gün vəkillər kollegiyasına üzv olmaq istəyirlər. Siz daha üzv olmamışsınız, amma sizə də daxil olmadan müəyyən çətinliklərin yaradıldığını biz bilirik. Bununla bərabər bəlkə özünüzü bəlkə riskə atarsınız, çünki deyəcəyiniz fikirlər kimlərinsə xoşuna gəlməz, amma artıq atmışıq. Amma biz burada bunun üçün varıq. Yəni başqalarının demək istəmədiyi və yaxud deyə bilmədikləri şeyləri danışmaq üçün. İlk sualım bu olacaq. Vəkil, əsas hansı vəkillərdir? Toplam 15 və yaxud 17 vəkil haqqında olduğu deyilir. Yəni fərdi vəkillikdən çıxarılıb bu şəkildə kontora yazılanların. Və bəhanə kimi də, bəlkə bəhanə deyil, bəlkə həqiqətən bunlar rəsmi səbəbləri bunu göstərirlər ki, həmin vəkillər qeydiyyatda olduğu yer üzrə fəaliyyət göstərmirdilər. Bu səbəblə onlar oradan çıxardılıb. Məsələn, iki vəkilin adını çəkəcəm, Elçin Sadıqov və Agil Layıcov. Bunlar rayonda qeydiyyatdadırlar, Bakı şəhərində deyillər. Lakin onları Bakı şəhərindəki kontorlara burada fəaliyyət göstərdikləri üçün üzvlüyə qəbul salıblar. Necə düşünürsünüz? Qanuni şərt, qanunçuluq şərti burada yerinə yetirilibmi? Qanunçuluq qanunçuluq deyəndə biz o nəzərdə tuturuq ki, qanunçuluq və hüququn aliliyi kim nə cür adlandırmaq istəyirsə, biz onu nəzərdə tuturuq ki, müəyyən qurumlar, hansı ki qanunla onlara müəyyən səlahiyyət verilibdir, bunlar dövlət qurumları da ola bilər, vəkillər kollegiyası kimi qeyri-dövlət qurumları da ola bilər, hansıların ki publik səlahiyyətləri var. Həmin qurumlar qanunla onlara verilmiş səlahiyyətlər çərçivəsində hərəkət eləməlidirlər və hüququn təfsirin qaydalarından biri də odur ki, əgər qanunda bir şey yazılıbsa da, yazılmayan şey həmin qurumun səlahiyyətinə münasibətdə o istisna olunur. Yəni ki, yazılan məsələ... Bu qanunçuluq prinsipinin tələbidir. Tələbidir, yəni. Yəni, qanunla verilən səlahiyyətdən istifadə edə bilməzdir. Kənara çıxa bilməzsən, yəni. Ultravirus prinsipi. Bu, yəni, adi, fərdi, özəl şəxslər üçün prinsip bundan ibarət ki, qanunla qadağan olmayan hər şey sərbəstdir. Müəyyən səlahiyyət verilən qurumlar üçün isə də təməl prinsip budur ki, qanunla verilən çərçivəsində. Publik qurumlar üçün. Bəli, publik qurumlar üçün. Vəkillər kollegiyası da publik qurumdur. Yəni, bu artıq mübahisəsi məsələdir. Və problem ondan ibarət ki, vəkillər kollegiyası, biz qanuna baxanda, biz nəyi görürük? Görürük ki, qanunda göstərilir. Ki, səhv edəmsə, vəkillər və vəkillik fəaliyyəti haqqında qanunun 5-ci maddəsi orada göstərib ki, vəkillik fəaliyyəti iki cür həyata keçirə bilər. Biri fərdi qaydada və yaxud da vəkillik qurumunda birləşməklə. Və orada göstərilən tələblərdən biri də ondan ibarət ki, vəkillər vəkillik qurumlarında könüllü qaydada birləşirlər. Hansı ki, bu da ən təbii məsələlərdən biridir. Çünki bir insan fəaliyyətini iki cür qura bilər, ya fərdi fəaliyyət göstərə bilər, yəni öz
işini fərdi qayda görə bilər, ya da müəyyən şəxslərlə birgə fəaliyyət göstərə bilər. Yəni qanun müəyyən elədiyi bir şey, yəni xüsusi kəşf edilən bir şey deyil. Hansı ki əşyanın təbiətinə uyğun olan bir şey qanun da müəyyən edibdir. Və bəli, qanunçuluq prinsipi baxımından götürdükdə vəkili fəaliyyətin iki cür forması ortaya çıxır. Biri fərdi fəaliyyətdir, digəri isə qeyd etdiyiniz kimi 5-ci maddədə vəkillərin fəaliyyətin təşkilati formasını könüllü seçdikləri orada ortaya qoyulur. Bəli. Yəni ya fərdinin olacağı, yəni ya fərdi kimi fəaliyyət göstərəcəyin, ya da qurumda birləşəcəyin vəkilin könüllülük prinsipinə, yəni iradəsinə baxılıbdır. Hazır ki, halda biz bunu görmürük. Hazır ki, halda bizim gördüyümüz ondan ibarət ki, vəkillər kollegiyası müəyyən bir bəhanədən istifadə edərək deyir ki, həmin vəkillər qeydiyyatda olduqları yerdə fəaliyyət göstərmədikləri üçün, Bakı şəhərində fəaliyyət göstərdikləri üçün biz onları müəyyən vəkil qurumunda birləşdiririk. Yəni onlar könüllü birləşmir. Bəs necə olmalı idi? Necə olmalı idi isə bu cür olmalı idi ki, normalda vəkillər kollegiyası bu məsələyə qarışmamalı idi. Vəkillər kollegiyası ancağı bu məsələdə tənzimləməni bu cür həyata keçirə bilər ki, sən Göyçayda qeydiyyatdasan, yəni mən sənə fərdi vəkil kimi fəaliyyət göstərməyə Göyçayda imkan vermişəm, hazırda orada fəaliyyət göstərmirsən, yəni mən bunu müəyyən edə bilirəm, Bakıda fəaliyyət göstərsən, keç Bakıda, yəni bu yəni sənə verdiyim sənədi, yəni yaxud da formal qaydanı fərdini keçirdirəm Bakıya. Amma məsələ ondan ibarət ki, biz bunu müşahidə eləmirik. Vəkillər kollegiyası hardasa vəkilləri məcbur edir ki, onlar vəkillik qurumlarında birləşsinlər və həmin vəkillik qurumlarının fəaliyyətini də tənzimləyən qaydalar müəyyənlikdir ki, o qaydaların da qanunluğu, konstitusion tələblərə uyğun olması, insan hüquqlarına uyğun olması məsələlərdə mübahisəlidir. Amma indi o bizim mövzumuz deyil deyə kənara qoyuram. Biz bunu görürük ki, Bakıda olan vəkilləri müəyyən bir vəkillik qurumunda birləşdirməyə vəkillər kollegiyası meyillidir və bu da yenə qanunun 5-ci maddəsinin pozuntusudur. Qanunçuluğun pozuntusudur, hüququn əlim. Təbii, bunun haqqında çox uzun danışmaq olar. Məsələn, beynəlxalq sənədlərə girmək mümkündür ki, orada vəkilin müstəqilliyinin üzərində dəfələrcə altından, yəni vurğulayaraq onu danışılır, qeyd olunur orada. Vəkilin fərdi vəkillik, fərdi statusdan çıxardılıb bir qurumda birləşdirilməsi onun müstəqilliyinə necə təsir göstərə bilər? Göstərir, göstərmir, biz bunu konkret olaraq deyə bilmərik. İki səbəb göstərilibsə, təxmini deyim. Birinci səbəb o göstərilib ki, müəyyən həftə günlərində kontora işləmir, məsələn, həftə sonu. Həmin günlərdə isə bəlkə dərhal bir müştəri ilə müqavilə bağlama və order alma ehtiyacı yaransın. Buna əks fikir olaraq Anar Qasım da sosial şəbəkədə bildirmişdi ki, yox, növbətçi vəkillər qurumu var və əgər həmin gün vəkilin ezam olduğu, yəni üzv olduğu vəkil kontoru işləmirsə, növbətçi vəkil qurumu həmişə orderi imzalaya bilir. Belə bir şey ileri sürülüb. İkinci məsələdə belə bir qayğı ileri sürülmüşdü ki, fərdi vəkillər istədikləri məbləğdə müqavilə bağlaya bilər. Bu müqavilədə bu məbləği 1 manat kimi belə göstərə bilərlər, simvolik olaraq. Yəni, hüquqi yardım göstərmək istədikləri şəxsi, əgər həmin şəxs, yəni sıxışdırılmış təbəqəyə aid şəxslərdən birisi, kasıb insandır və yaxud başqa şəkildə məhrum edilmiş təbəqəyə aid bir şəxsdirsə. Bu iki səbəb göstərilir. Bunlar haqlı mıdır, deyirlərmi? Və yaxud bunlar əlavə olaraq... Bunlar absurddur sadəcə olaraq. Nəyə görə absurddur? İlk növbədə bu ümumi problem olaraq absurddur. Birinci problem bu problemdən də kənar bir şeydir ki... Üçüncüsünü də əlavə edim, çünki vaxt qısaracaq, onu da əhatə edin, xahiş edirəm. Üçüncü səbəb də budur ki, məsələ, kontrargument kimi edəsənəm, fikir polemikası baxımından. Qarşı tərəf desə ki, məsələn, Agil Layiç Balakəndə qeydiyyatdadır, bildiyim qədər ilə. O, Balakəndə fəaliyyət göstərmədiyi üçün Balakənd insanları hüquqi yardımdan məhrum olurlar, belə bir şey desələr. Bu nə qədər haqlı olar? Bunu da əhatə edin. Birinci arqument onunla bağlı ki, deməli, orderin imzalanması məsələsi. Bununla bağlı problem hətta bu mövzunun özündən də kənar bir problemdir. Çünki orderin həmişə vəkillik qurumunun rəhbəri tərəfindən imzalanmağa olan ehtiyac, dəftərxana tərəfindən orada müəyyən proseduranın aparılması özü absurd bir şeydir. Ümumiyyətlə, cinayət işində istintara getmək üçün vəkillərdən ilkin anda order tələb olunması da problemli bir yanaşmadır. Yəni, bunu başqa cür sənətləşdirmək də olardı. Yəni, həmin anda, həmin təciliyyət anda. Bunun özü problemdir. Hətta bundan da əlavə ikinci bir problemdir. Odur ki, orderin imzalanma qaydası asılı edilibdir vəkillik qurumunun rəhbərlərinə. Yəni, bu problem vəkillər kollegiyasının özünün süni olaraq yaratdığı problemdir. Və bu problem bir xeyli dərəcədə Sovet dövründə qalmış vəkillik təcrübəsinə bağlıdır. Və güman edirəm ki, normal bir vəkillik təcrübəsi daban-dabana ziddir. Çünki xaricdə biz bildiyimiz qədərə müqavilə kifayət edir. Yəni, müqavilə vəkilə öz müştəri, müvəkilini təmsil etmə
vəsait edirlər. Yəni, çox rahat bir şeydir ki, yəni, vəkil bunu həyata keçirsin. Yəni, orada tapışırıq mənasına, əmir tapışırıq mənasına gəlir. Yəni, Sovet dövründə bunu eləməyə harca başa düşülən bir yolu var. Yəni, başa düşülürdü ki, Sovet dövründə bütün hüquqi xidmətlər pulsuz idi və dövlət hamıya dırnaq arasında ödənişsiz hüquqi xidmət verdi və vəkillər kollegiyası da ödənişsiz hüquqi xidmət həyata keçirməli idi. Və bu order ona görə lazım idi ki, vəkillər kollegiyası vəkilə tapışırıq verirdi ki, bax, bu adama dövlət hüquqi xidmət göstərməlidir. Yəni, yardımı pulsuz verir sənin vasitənə və mən sənə tapışırıq verirəm ki, bunu həyata keçir. Çünki onda vəkillə müştəri arasında və müvəkkil arasında hər hansı könüllü müqavilə prinsipi yox idi. Çünki dövlət yəni, vasitəsi idi. İndi bu prinsip yığışıbsa da orada da yığışmalıdır. Yəni, orada atılmalıdır zibil qabına, tarixin zibil qabına və müqavilə ilə həyata keçirilməlidir. Çox təəssüf ki, Azərbaycanda bunu hələ də eləmirlər. Hələ də vəkili... Ki, mən hesab edirəm ki, bir əlavə eləmək istəyirəm ki, bu yenə əslində Anar Qasımın dediyi kimi deyil, sıxıntı yaradacaq. Məsəl olaraq fikir verək ki, bir adam gəlib deyir ki, mənim oğlumu tutublar, hal-hazırda işgəncə görür və vəkilin dərhal müdaxilə etməsini istəyir. Bu orderin növbəti yəni, kontoranın rəis tərəfindən imzalanması belə uzun bir müddət çəkə bilər. O yerində tapılmaya bilər. Mən olmuşam. Hətta adi gedəndə, yəni mən vəkil kimi yox, amma bir hüquqşünas kimi olmuşam və orderi nə cür imzalama prosesini görmüşəm, yəni öz gözlərimlə şahid olmuşam. Kifayət qədər mənasız bir bürokratik prosesdir və ümumiyyətcə cinayət işlərində biz praktik hüquqşünaslar qrupu olaraq bu Lex Ferenda islahat paketi təklif eləmişdik 2017-nin oktyabr-noyabr ayında müzakirələrdə və bizim orada verdiyimiz təkliflərdən biri buydu ki, cinayət işləri başlayanda, yəni hər hansı bir vəkil cinayət işinə qoşulanda ondan sadəcə vəkil vəsiqəsi tələb edilməlidir ki, bu adam gəlir və deyir ki, mən filan kəsə hüquqi yardım göstərmək istəyirəm. O həmin şəxs də içəridədir. Bu adamlar praktik olaraq müqavilə bağlaya bilməzlər də. Yəni, həmin şəxs içəridədirsə də... Və ola bilsin ki, onun bir qohumu yoxdur. Ola bilsin ki, var, amma həmin şəxs... Qohumu uzaqdadır. Qohumu uzaqdadır və yaxud da qohumu var və qohumu həmin vəkili yönləndiribdir ora. Həmin şəxs gəlməlidir və onunla görüşməlidir. Bəlkə həmin şəxs həmin vəkili istəməyəsidir. Deyəsdir ki, ümumiyyətlə, mən vəkili yardım istəmirəm. Yəni, vəkil gələndə ilk dəfə müvəkkillə və yaxud da həbsdə olan şəxslə görüşmək istəyəndə bunun bir dənə yolu var. Vəkil vəsiqəsindən ona o imkan verilməlidir. Vəkilin bu imkanı yəni, onlar orada görüşə bilməlidir və istədiyi halda müqavilə 2 dəqiqəlik bir şeydir. Bəli. A4 vərəqdə yazdığım bir şeydir. Yazırsan, imzalasan, hətta müqaviləni də bir kənara qoyub protokollaşdırıla bilər. Çox rahat bir şeydir. Azərbaycanda 1920-ci illərdə qəbul olmuş cinayət prosessual və mülki prosessual məcəllələrə baxsanız, orada hətta göstərilibdir ki, hətta mülki işlərdə əgər vəkil gəlirsə məhkəməyə, protokol qaydasında onun səlahiyyəti şəxs olduğu təsdiq oluna bilər. Bu çox rahat bir şeydir. Bir məsələyə toxunaq, çünki vaxtımız bitmək üzərədir. Rayonlarda vəkillərin rayonunda fəaliyyət göstərməməsi. Vəkillərimizin çoxu Bakı şəhərində fəaliyyət göstərməyə üstünlük verir. Bunu necə izah edə bilərik? Bu vəkillərin problemi deyil, bu hökumətin problemidir ki, hökumətin sosial-iqtisadi siyasət nəticəsində rayonlarda vəziyyət bərbad yerdədir və heç bir vəkil də və yaxud da başqa bir peşə sahibləri də tək vəkillər yox. Hamı Bakıya konsentrasiya olur, yaxud da ölkədən çıxıb getməyə çalışır. Bunun səbəbi ondan ibarətdir ki, rayonlarda gəlir və gəlir imkanları aşağı olduğu üçün vəkillər də orada qalmağa da maraqlı olmayasılar. Onda rayonlarda kim fəaliyyət xidmət göstərəcək? Bu vəkillərin problemi deyil. Bu, hökumətin problemidir. Yəni, hökumət öz problemini niyə vəkillərin... Yəni, bir təklifiniz var mı bunun üçün? Bundan bağlı təklif açıqdır. Vəkillik monopoliyası bugün Azərbaycan üçün çox mənasız bir hadisədir, fenomendir. Vəkillik monopoliyası yığışdırılmalıdır ki, vəkil olmayan şəxslər, hətta mənim mövqeyimi görə hüquqşünas olmayan, yəni hüquqşünas ayı təhsil almamış şəxslər hüquqi yardım göstərə bilsinlər. Bu problemin yeganə həlli yolu buydu. Praktik olaraq da həlli yolu buydu 2017-ci ilə qədər. Ancaq indi məsələ ondan ibarət ki, indi vəkil monopoliyası yaradıldığı üçün insanlar belə bir yardım ala bilmirlər. Mən 2012-ci ildə biz Luiziana ştatında idik. Orada dövlət hesabına göstərilən effektiv hüquqi yardım institutuna bizi tanış eləməyə getmişdik. O vaxt ABŞ səfirliyin dəstəyi ilə. Onlarda bilirsiniz hər halda Public Defender İnstitutu var. Public Defender. Dövlət müəyyən vəkillərlə müqavilə bağlayaraq, onlara aylıq maaş ödəmək şərti ilə onları bu şəkildə bu yerlərə ezam edib, onların həmin vəkillərin, yəni bu vəkillər müştəridən pul almır. Dövlətdən maaş alır, aylıq sabit maaşdır və müştəriləri məhkəmələrdə təmsil edirlər. Məsələn, belə bir praktika vardı. Və hesab edirəm ki, Azərbaycanda bunu tətbiq etmək olar. Çünki dövlət hesabına ödənilən hüquqi yardımın dəyəri olduqca aşağıdır. Yəni, bu real deyil.
Və vəkillər buna görə üstünlük verib dövlət hesabının hüquqi yardım göstərməməyə çalışırlar. Razı. Yəni yəni belə deyim, əgər belə bir təcrübə, yəni indiki əldə olan büdcəni götürə bilərik. Yəni və hətta hər hansı bir büdcə var da, yəni mülki işlərdə onsuz da mülki və inzibati işlərdə dövlətin ödənişsiz hüquqi yardım verməyə öhdəliyi yoxdur. İstisna olaraq ali məhkəmədə, çünki orada da vəkilin iştirakı məcburidir. Əgər şəxslərin ödəmə imkanı yoxdur. Dövlət cinayət işlərində isə bu beynəlxalq qəbul olmuş prinsipdir, Ağlabatan da prinsipdir. Anlaşılandır. Əgər indiki hüquqi əldə olan büdcə ilə hüquqi yardım sistemi sizin dediyiniz formaya salmaq olar. Dövlət elan edə bilər ki, hansısa yəni könüllü şəkildə təbii ki, kimsə təhkim eləmək yolu ilə məcbur olaraq təhkim eləmək yolu yox. Bax belə bir şans var. Mən sizin ödənişinizə həyata keçirsəm, cinayət işlərindən bağlı, kim gedib, misal üçün, Qazaxda, Balakəndə, nə bilim, Zərdabda cinayət işlərinə çıxa bilər və tutaq ki, aylıq maaşınız bu qədər, çıxdığınız işə görə maaş bu qədər və könüllü olaraq da kim hansısa vəkil hesab eləsək, ona sərf eləyir, onu gedib eləyəsək. Mülki işlər necə olacaq? Mülki işlərdə nümayəndəlik yolla həll edilməlidir. Yəni ki, nümayəndələr onsuz da rayon yerlərində kifayət qədər aşağı ödəniş həyata keçirdilər. Səhv bəy, mən sizin qədər optimist deyiləm. Nümayəndəlik institutu məncə geri qayıtmayacaq. Niyə? Mən razıyam. Mən də optimist deyiləm. Yəni deyiləm. Bu praktik deyil, amma geri qayıtmayacaq. Çünki bir çox ölkədə də bilirsiniz ki, vəkillər kollegiyası monopoliyası var, amma bizim ölkədən fərqli olaraq orada regional vəkillər kollegiyası var, vəkillərin sayısı kifayət qədər çoxdur. Müstəqillik bizimkindən çox daha, yəni bilinən bir şəkil formadadır. Bəlkə bizim gələcəyimiz yaxşı formada olacaq. Yəni vəkillərin sayısı artıq olacaq, regional vəkillər kollegiyası olacaqdır. Nümayəndəlik institutu qayıtmayacaq. Bu baxımdan son bir söz onu danışaq. Mülki işlərdə bu necə həll olunsaydı? Olardı. Yəni mülki işlərdə çünki onlar həmişə mən hesab edirəm ki, ödənişsiz hüquqi yardımı mülki işlərə, yəni qeyri-cinayət işlərinə uzadılması, yəni kvazi-cinayət işlərini başa düşürəm. Yəni inzibati xəttə işlərinə olar. Hətta orada da bütün işlərdə yox, məncə bir hissəsində olmalıdır, ağırlarında. Digər sahələrə əlavə edilməsi hər hansı bir dövlət üçün ağır bir yük olasıdır. Çünki əgər cinayət işindən fərqli olaraq mülki iş budur ki, sən işi təyin edirsən və dövlət desək ki, mülki işlərə mən ödənişsiz hüquqi yardım göstərirəm, nə qədər mənasız iddialarla məhkəmələrdə olasıdır. Yəni bunun görünməz effekti daha çox olasıdır. Yəni bir şey müftədirsə, insanlar onu əldə eləməyə çalışır. Cinayət işləri fərqlidir. Cinayət işlərində dövlət sənə gətirib ittiham edir ki, sən filan cinayət törədibsən, ona görə bu da pulsuz hüquqi yardımı. Ona görə mülki işlərdə mən düşünmürəm ki, ödənişsiz hüquqi yardım yaxşı bir mexanizmdir. Orada yeganə problem ondan ibarət ki, vəkillər rayonlarda regionlarda qazana bilmir. Çünki insanların imkanları azdır və insanlar çox böyük pul ödəyə bilmirlər. Və bu halda optimum nümayəndəlikdir. Onda hazır ki, hökumət maraqlı deyil. Ümumiyyətlə, vəkillər kollegiyası da bu sahədə maraqlı deyil. Yəni, bu onların yəni sinfi yaxud da qrup maraqlarından irəli gələn bir şeydir. Bizi də çox maraqlandırmaz. Yəni, burada danışdığımız şeylərin çox da onsuz da Azərbaycan reallığında həyata keçirilən şeylər deyil. Zaten həyata keçirsəydi, bunları təhlil eləməzdik. Amma praktik ağlabatan həll yolu nümayəndəlikdir məncə. Fikirlərinizi paylaşdığınız üçün minnətdarlığımızı bildiririk. Bununla da bugünkü buraxılışımız sona çatır. Gələn həftə görüşmək üzrə. Sağ olun.